Xətai rayonu Mehmandarov küçəsi 22A binasının zirzəmisindəyik. Eşitdiyiniz kanalizasiya sularının səsidir ki, bura axır. Çirkab suyunun yaratdığı antisanitar vəziyyət göz qabağındadır. Ətrafda ağca qanadlar uçur, sıçovullar o tərəfə, bu tərəfə qaçır və pis qoxudan isə heç danışmayaq. Üfunət sakinlərin yaşayışını dözülməz edib. Qışın günündə ağcıqanad qardaş bizə imkan vermir. Qardaş, padvalımız su içindədir. Öz vəsaitimizlə biz hardasa bir 800-850 manat pul yığmışıq. Bu padvalın torbalarını qardaş dəyişmişik. Amma yenə də bu kanalizasiya çıxan torbalar qardaş, bunlar köhnə qalıb. 81-ci ilin torbalarıdır. Sollardır, ağcıqanaddır, rütubətlidir, nəmişdir. Qardaş, mümkün deyil yaşamaq. Siz neçənci mərtəbədə qalırsınız? 8-ci mərtəbədə yaşayıram. Bu 22-ci bina, 8-ci mərtəbədə yaşayıram. Bunu əziyyətini çəkirik bu problemlərin. Üfunət qoxusu 8-ci mərtəbəyə qədər çıxırmı heç? Bəli, çıxır. Elə liftdən misən, liftin içindən rütbət çıxır. Rütbət qoxusu, hər şey çıxır. Hələ yuxarı 9-a da çıxır hələ. Problemlə bağlı 94 nömrəli mənzil kommunal istismar sahəsinin qapısını döydü. Saat 11 radələri olmasına baxmayaraq, mühasibatlıq əməkdaşlarından başqa kimsə tapılmadı. Rəisi soruşduqda isə, deyildi ki, yaxınlıqda ərazidədir və nömrəsi olmadığı üçün zəng edə bilmərik. Qurumun ətrafındakı məhəllələrə baş çəkib təmizlik işçilərindən sahə rəisi Mövlud Seyidməmmədovu soraqladıq. Xanım işçilərdən biri vasitəsilə onunla əlaqə yaratsaq da, müsahibə verməkdən imtina etdi. Mən əməlimə müraciət edirəm icra hakimiyyətində, o sizə məlumat verəcəkdir. Bu da aydın oldu ki, sahə rəisi yaxınlıqda deyil, kənardadır. Və bizə 94 nömrəli mənzil kommunal istismar sahəsindən yanlış məlumat verilib. Mövlud müəllimin təklifindən sonra üst tutduq Xətai rayon icra hakimiyyətinə. Həmin məlumat bizə də daxil oldu, yəni daxil olan kimi də dərhal əlbəttə ki, reaksiya verdik. Əməkdaşlarımız yerində baxandan sonra da rayon ərazisində yerləşən su kanal idarəsindən müraciət elədi və texnika cəlb edildi və həmin o həm antisanitar vəziyyət eləcə də su oradan çəkildi və normal bir hala gətirildi. Elə Azərsu Açıq Səhmdar Cəmiyyətindən də deyilənlər təsdiq edildi. Bildirildi ki, kanalizasiya xətlərində təmir bərpa işləri həyata keçirilib və zirzəmidəki problem aradan qaldırılıb. Rövşən Tahir, Allahverdi Allahverdiyev, ATV Səhər.